TikTok Amerika Birleşmiş Ştatlarında qadağan edilə bilər. Kongresdə bununla bağlı qanun layihəsi hazırlanıb. Ağ Ev sözü gedən qanun layihəsini dəstəkləyir. Bu barədə Ağ Evin mətbuat katibi Karina Jean-Pierre məlumat verib. O bildirib ki, qanun layihəsi TikTok proqramına tamamilə qadağa qoymur. Biz bu qanun layihəsini çox vacib hesab edirik. Konkret problemi həll etmək üçün hazırki səylərdə bu addımı dəstəkləyirik. Söhbət tam qadağadan getmir. Sadəcə proqramın bizə zərər verə biləcək şəxslər üçün bloklanmasını istəyirik, deyə o bildirib. Kongresmenlər sənədi yekunlaşdırdıqdan sonra ABŞ prezidenti Joe Biden onu imzalamaq niyyətindədir. Qeyd edək ki, Nümayəndələr Palatası TikTok sosial media platformasının Çinin texnologiya şirkəti ByteDance ilə əlaqəli olacağı halda şəbəkənin ölkə ərazisində qadağan edilməsini nəzərdə tutan qanun layihəsi hazırlayıblar. Hesab olunur ki, Çin rəsmiləri və kəşfiyyat xidmətləri bu şəbəkə vasitəsilə məlumat əldə edə bilərlər.